Real TV Kəlbəcərdədir. Azərbaycan Dövlət Televiziyasının operatoru Siraz Abuşov və Azərbaycanın Dövlət İnformasiya Agentliyi Azərtacın müxbiri Məhərrəm İbrahimov iyunun 4-də təxminən bu ərazilərdə miniya düşmüş və şəhid olmuşdular. Həmkarlarımızın, dostlarımızın şəhid olmasından sonra Real TV ilk televiziyadır ki, Kəlbəcərə səfər edib və buradakı vəziyyətlə sizi tanış eləyir. Biz hal-hazırda Kəlbəcərin girişindəki postdayıq. Burada həm polis əməkdaşları, həm hərbçilər növbə çəkirlər, təhlükəsizliyi təmin eləyirlər. Qeyd edim ki, Ermənistan kapitulyasiyadan sonra Azərbaycandan 10 gündə artıq vaxt istəyərək Kəlbəcəri 10 gün gec boşaltmışdı və bu müddət ərzində erməni hərbçiləri Kəlbəcərdə minalar yerləşdiriblər və bu minalardan biri də iki həmkarımızın və eləcə də ərazi icra nümayəndəsinin müavininin şəhid olması və 4 nəfərin xəsarət alması ilə nəticələnmişdi. Ermənistanın məqsədi Azərbaycanlıları qorxutmaq, Kəlbəcərə səfərdən çəkindirməkdir, amma bizim bura səfər eləməyimiz də həm də o deməkdir ki, biz qorxmuruq, biz Kəlbəcər Azərbaycandır və biz hər zaman bura gələcəyik, gedəcəyik və Ermənistanın təxribatları heç vaxt bizi qorxutmayacaq. Biz Kəlbəcərdə fəaliyyətimizi davam etdiririk, bir qədər sonra biz həmkarlarımızın miniyə düşdüyü ərazidə də olacaq, digər ərazilərdə olacaq. Siz Real TV-ni izləməkdə davam edin və sizə Kəlbəcərdən ən son məlumatları çatdıracaq.